Tovuz rayonunda uğurluq faktının üstü açılıb. Fevralın 4-də rayon ərazisindəki evlərin birindən 11 min manat və 200 dollar, habelə 7 min manat dəyərində qızıl zinət əşyaları uğurlamaqda şübhəli bilinən Xatınlı kənd sakini əvvəllər məhkum olunmuş Rüstəmov saxlanılıb. Gəncədə isə Kəpəz rayon polis idarəsi əməkdaşlarının keçirdikləri axtarış tədbirləri nəticəsində rayon ərazisindəki 4 həyətiyanı sahədən su mühərriki uğurlamaqda şübhəli bilinən Gülüstan qəsəbə sakini Ələsgərov yaxalanıb.